Qarabağda 1 milyon kvadrat metrdən çox ərazi artıq minalardan təmizlənib. Bu da təbii ki, çox böyük bir əmək bahasına başa gəlib. Dayandığım bu Ağbənd stansiyası ətrafında təxminən bir 55 nəfər anamanın əməkdaşı çalışır. Hava şəraiti onlar üçün qeyri-sabitdir. Çünki 33 dərəcədən yuxarı olduqda onlar artıq çalışa bilmirlər. Ancaq buna baxmayaraq havanın daha sərin keçdiyi vaxtlarda da gücləndirilmiş şəkildə çalışırlar. Gel. 5, 4, 3, 2, 1. Cəbələr rayonu Cocuq Mərcanı ərazisindəyik və buradan keçən Füzuli Zəngilan Ağbənd dəmir yolunda mina təmizləmə işləri ilə tanış olduq. Ərazidə yanvar ayından bugünə kimi təmizləmə işləri həyata keçirilmiş və ümumilikdə 1 milyon 275 min kvadrat metr ərazi yoxlanılmışdır. Təmizləmə əməliyyatları zamanı 1323 ədəd mina var. Aşkar olunmuş və 14 ədəd patlamamış hərbi sursat aşkar olaraq zərərsizləşdirilmişdir. Bugün isə 32 ədəd minanın yerində zərərsizləşdirilməsi həyata keçirilmişdir. İşğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının nəzdindəki idarələr arası mərkəzi nümayəndələrinə məlumat verildi ki, müharibədən sonra Qarabağda mina təmizləmə əməliyyatları zamanı 42 mindən çox partlamamış mina və silah sursat tapılıb. Minalar əsasən Ermənistan və Rusiya istehsalı. Hal-hazırda burada 2 ədəd mexaniki mina təmizləmə texnikasının cəlb olunması ilə istehkam qrupu və 2 ədəd xidməti minatlanan itlərin də cəlb olunması ilə işlərin aparılması görülür. Burada ümumilikdə mən deyim ki, Füzuli rayonu üzrə 2388 hektar ərazi təmizlənərək dövlətə, aidiyyəti üzrə dövlət qurumlarına təhvil verilibdir. Durduğumuz ərazidə 279 hektarlıq bir parsel işlənilir, bunun təmizlənməsi iş aparılır, axtarılması aparılır. Hal-hazırda 24 hektar ərazi təmizlənibdir və proses gündəlik olaraq davam etdirilir. Minalardan və partlamamış hərbi sursatlardan təmizləmə üzrə və hərbi mülki əlaqələndirmə məsələləri üzrə işçi qruplarının birgə iclasında görülən işlər müzakirə olundu, müvafiq qərarlar verildi. Əlbəttə ki, bu administrasiya rəhbərliyinin tapşırığına əsasən həyata keçirilən bu iclasların işğaldan azad olmuş ərazilərdə əsas məqsədi əlbəttə ki, işçi qruplarının üzvlərinin praktiki olaraq deməli yer ərazilərdə, işğaldan azad olmuş ərazilərdə həyata keçirilən işlərlə yaxından tanış olmasını təmin etmək və eyni zamanda əlbəttə ki, işçi qrupların fəaliyyətinin daha səmərəli şəkildə həyata keçirilməsini təmin etməkdir. Əlaqələndirmə qərargahının nəzdindəki idarələr arası mərkəzi nümayəndələri Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Füzuli rayon Dövlət Yanğından Mühafizə hissəsində oldular. Məlumat verildi ki, yaxın müddətdə ərazidə plakatlar quraşdırılacaq. Xidmətin daha da mütəşəkkil aparılması üçün hər cür şərait yaradılacaq.